Olmaq ya olmamaq. Əslində Ermənlilər seçkilərdə Shakespeare-in bu bəşəri sualına cavab verdilər. Tərəzinin bir gözündə müharibəni uduzmuş Paşinyan, digər gözündə isə Ermənistanı işğalçı adında qazandırmış Terpetrosyan davamçısı Koçaryan vardı. Seçki qərəfəsində bütün mümkün rıçaqlarını işə salan Koçaryan hər vəşi tərəfdarlarının sayını artırmağa cəhd etdi. Politoloq Sergey Kurginyanın timsalında genində Gariqin kodlarını daşıyan siyasətçılar seçki qərəfəsində aşkar kampaniya aparırdı. Məqsəd müharibəni uzumuş paşını yanı, işğalçı Koçaryanla dəyişmək və regiona yenidən nifaq salmaq idi. Digər sənətçi, teatr rejisoru olan Kurgenyanın sarı sim ritorikasına fikir verin. O bütün bunları uduzub. Nə vaxt dünyada uduzanı seçiblər? Yalnız uduzmaq istəyəndə. Deməli, Erməni xalqı uduzmaq istəyirdi. Iskandarod хотел проиграть. Kurgenyan işğalçı siyasətinin fəsadı olaraq yad torpaqda ölen ermənilərin valideynlərinin heysiyyəti ilə oynayır. Bu günün sadə və seçici ermənləri başa düşür ki, 30 il əvvəlki reallıqlar Terpetrasyan və Koçaryan dəstxətti ilə əks-mütənasibdir. Azərbaycan regionun aparıcı dövlətinə çevrilib. Belə vəziyyətdə onunla hesablamaq üçün işğalçılıq siyasətindən əl çəkmək və Ermənistanın gələcəyini sual altına salmamaq lazımdır. Bütün bunları qəbul etmək üçün Kurginyanın zahiri və batini boz düşüncələrindən qurtulmaq mütləqdir. 71 yaşlı siyasətçi özü etiraf edir ki, o Koçaryan siyasətini dəstəkləyənlərdən olmayıb, lakin ex-prezidentin guya könüllü olaraq həbsxanada yatması ona rəğbət oyadıb. Когда он там воевал с ним за политическую победу Mən bir vaxtlar Dəmirçanı dəstəkləyirdim. O Kaçaryanla siyasi mübarizədə qalib gəlmək istəyirdi. Mənim Kaçaryanla münasibətlərim olduqca gərgin idi, amma bir məqama diqqət çəkmək istəyirəm. Kaçaryan Rusiyada rahat yaşamağa vəzihnə gəlib Erməni həbsxanasında yatdı və bundan sonra mənim ona hörmətim artdı. Взял и приехал в тюрьму армянскую, к подонку, который его ненавидит. Kurgenyanın son cümləsini tərcümə etmədim. Bu hissəni nəzərdə tuturam подонку, который его ненавидит. Təsəvvür edin ki, politoloq Ermənistanın gələcək müqəddiratını Koçaryan'ın türmədə yatması riskinə qurban verməyə razıdır. Halbuki Koçaryan özü də Moskvadan məhbus olmaq deyil, Ermənistanı həbsxanağa çevirməyə gəlmişdi. Koçaryan hüdudsuz cinayətlər müqabilində qısa müddətli məhbusluq həyatı yaşayıbsa, bu arqumentlə onu keçmək nə qədər məntiqlidir? İnsanlığa qarşı cinayət törətmişlərin həyatındakı ən şəffaf məqam arxasında oturduqları şüşədir. Bu şüşənin arxasındakı ermənilərlə şəffaf qutunun içindəki Koçaryan eyni ağibəti yaşayır. Bu ermənilərə son söz demək hüququ veriləcək. Seçki qutusunda boğulan Koçaryan'ın səsi isə çoxdan batıb